Salam, hörmətli tamaşaçılar. Azərbaycan televiziyasının efirində Hədəf Analitik İnformasiya proqramıdır. Ermənistan cəbhədə məğlub olur, bundan daha da hiddətlənən erməni lobbisi xaricdə bu dəfə, belə deyək, daha da vəhşiləşir və bunu yerli xalqların, yerli dövlətlərin, vətəndaşlarında, ayrı-ayrı strukturlarında, o cümlədən media orqanları üzərində sınaqdan keçirməyə çalışır. Bugün studiyamızda məhz erməni vəhşiliklərini geniş şəkildə müzakirə edəcəyik. Təbii ki, studiyamızın qonağı ilə. Studiyamızın qonağı Cavanşir Feyziyev, Azərbaycan parlamentinin deputatı. Cavanşir müəllim, studiyamıza xoş gəlmişsiniz. Çox sağ olun. Cavanşir müəllim, erməni lobbisi bütün sferalarda, xarici ölkələrdə, cəmiyyətlərdə özünün vəhşilik nümunəsini göstərir. Ayrı-ayrı media orqanlarına, siyasi, ictimai xadimlərə, dövlət xadimlərinə təzyiqlər göstərir, hətta ölümlə hədələmək meyilləri biz müşahidə edirik bu günləri, o cümlədən Fransada. Biz bilirik ki, ermənipərəst deputatlar var Fransada, senatorlar var, ictimai siyasi xadimlər var və onların vasitəsilə də Fransa dövlətinə, hakimiyyətinə təsir göstərib öz çirkin niyyətlərinə nail olmaq istəyirlər və bu haqda istərdim ki, sizin fikirlərinizi öyrənim. Buyurun. Çox sağ olun, Elnar müəllim. Bəli, biz bilirik ki, Fransa prezidenti Emmanuel Macronun məlum bəyanatından sonra Fransa hökuməti prezident Macronun açıqlamasına izah verməli oldu və Fransa Xarici İşlər Naziri Milli Assambleyaya gələrək orada Fransa dövlətinin mövqeyini, rəsmi mövqeyini bir daha açıqladı və Fransa Respublikasının Xarici İşlər Naziri bildirdi ki, Fransa bu münaqişədə mütləq bir tərəf mövqey tutmalıdır və ədalətli olmalıdır. Çünki bizim Ermənistanla və ermənilərlə olan mövcud münasibətlərimizdən asılı olmayaraq Fransa Minsk qrupunun həmsədridir və ona görə biz hər hansı tərəflərdən hər hansı birinə üstünlük verə bilmərik. Buna baxmayaraq Fransa senatında əlbəttə Ermənistanın ənənəvi dırnaqarası dostları tapılır ki, onlar bu məsələni hər gün gündəmə gətirməyə çalışırlar, həm mətbuatda, həm Milli Assambleyada, həm senatda. O cümlədən Valérie Boyer adlı bir senator da hal-hazırda müzakirəyə öz layihəsini təqdim edib və güya bu layihədə Dağlıq Qarabağ, dırnaqarası Dağlıq Qarabağ Respublikasının tanınmasını müzakirə etməyi təklif edir. Lakin əlbəttə bu absurddur, aydın məsələdir ki, belə bir müzakirə olsa belə onun nəticəsi olmayacaq. Amma bununla belə Fransa mətbuatında... Bu mətbuat hissəsini danışmıram, ayrıca danışacaq. Gəlin indi Parisə bağlanaq, Fransa senatına birbaşa bağlanaq. Bizimlə bağlantıda deməli, Fransa senatının üzvü Nathalie Goulet'dir. Madame sénatrice, je vous remercie pour cette opportunité d'interview. Bien sûr, nous savons que Sualım ondan ibarətdir ki, Fransada bəzi senatorlar qondarma rejimin tanınması ilə bağlı təşəbbüs irəli sürüblər. Sizin də bu təklifin əleyhinə çıxışınız olub. Bu barədə nə deyə bilərsiniz? Bien sûr, je voudrais avoir, et je pense que nos téléspectateurs aussi veulent avoir de votre langue la commentaire sur ce sujet, s'il vous plaît. Alors, bon, je suis en train effectivement d'engager des démarches. Çox sağ olun ki, fürsət yaratmısınız. Ancaq mən ilk növbədə bu münaqişə qurbanlarının xatirəsini anıram və onların ailələrinin yanında olduğumu bildirirəm. Bu birincisi. İkincisi isə 3 həftə əvvələ qədər Fransada heç kim Dağlıq Qarabağın harda olduğunu bilmirdi. Təbii ki, Fransadakı ermənilərdən savayı. Bugün isə hamının məsələ ilə əlaqədar öz şərhi var. Ümumi fikir isə təəssüf ki, Azərbaycanın xeyrinə deyil. Hər şeyi bir-birinə qatıblar. Biz isə xüsusilə də mediada ciddi mübarizə aparırıq. Fransada fərqli fikrin eşidilməsinə nail olmaq çox-çox çətindir. Ona görə də balanslaşdırılmış diplomatiyaya nail olmaq çox əhəmiyyətlidir. Cənab Xarici İşlər Naziri Le Drian'ın dediyi kimi, bütün təşəbbüslər vəziyyətin mürəkkəbləşməsinə səbəb olmamalıdır. Xanım Boyer'in təklifi isə vəziyyəti gərginləşdirə və Fransanı çətin duruma sala bilər. Ona görə ki, birincisi Fransa Minsk qrupunun həmsədridir, ikincisi də məhz Azərbaycan əraziləri Ermənistanın işğalı altındadır. Biz təcavüz qurbanıyıq, Ermənistan yox. Elə deyilmi, xanım Goulet? Non, mais oui, ça, on a des résolutions de l'ONU
Bəli, bununla əlaqədar BMT-nin qətnamələri var. Bugünün məsələsi 20 ildən artıqdır ki, davam edən və dondurulmuş münaqişəni həll etməkdir. Və Minsk qrupuna deməkdir ki, hərəkətə keçsin. Bu mənada Fransanın mövqeyi pozucu olmamalıdır. Üstəlik, Minsk qrupunun həmsədri kimi də onun mövqeyi obyektiv olmalıdır. Bilirsiniz, Avropada və Fransada çox güclü erməni lobbisi var. Bizdə isə elə insanlar var ki, ümumiyyətlə Dağlıq Qarabağı xəritədə belə göstərə bilməzlər. Ona görə də burada insanlarla çox diqqətli və məhsuldar işləmək lazımdır. Və bu da BMT-nin qətnamələrinə əsaslanmalıdır. Çox sağ olun, xanım senator. Uğurlar. Dayanın, mənim yenə də deməyə sözüm var. Buyurun. Mən ümid edirəm ki, biz çox tezliklə Qarabağı ürəyimizdə hiss etməklə yanaşı, oranı öz gözlərimizlə də birbaşa görəcəyik. Sağ olun, xanım Qule. Siz bu sözlərinizə görə Azərbaycanın qəhrəmanısınız. Sağ olun. Merci Caşir Məmməd, görürsünüz, Madam Qule də dedi ki, Fransada çox çətindir fərqli mövqeyi. Bax, bu cümləni olduğu kimi istəyərdim ifadə edeyim. Madam Qulenin dilindən siz də eşitdiniz. Çox çətindir, belə deyək, əslində şərh formasında belə olsa obyektiv mövqe tutmaq. Doğrudur, çünki bütün bu münaqişənin davam etdiyi müddət ərzində də biz bunun şahidi olmuşuq ki, Fransada məhz bu məsələ ətrafında doğru, düzgün məlumatın efirə çıxması və insanlara doğru düzgün məlumatın çatdırılması olduqca çətindir. Bu da məlumdur, yəni 100 il ərzində orada möhkəmlənmiş erməni lobbisinin təzyiq üsulları həddindən artıq və imkanları eyni zamanda həddindən artıq genişdir. Fransanın bir çox mətbuat orqanlarında ermənilər çalışır. Həm aparıcı televiziya kanallarında, həm yazılı mətbuat orqanlarında. Mən bunun dəfələrlə özüm şahidi olmuşam və ona görə orada Azərbaycan haqqında, xüsusilə Dağlıq Qarabağ münaqişəsi ilə bağlı hər hansı bir ədalətli mövqeyin həmin Fransa mətbuatında işıqlandırılması olduqca çətindir. Ya da işıqlandırmağa cəhd göstərən jurnalistlər çox ciddi şəkildə hədələnir. təzyiq altında Nəinki jurnalistlər, ümumiyyətlə bu münaqişə ilə bağlı Azərbaycanın haqlı mövqeyini dəstəkləyən hər bir şəxs, jurnalist, tarixçi, ictimai siyasi xadimlər, onlara qarşı dərhal təzyiqlər baş verir ermənilər tərəfindən. Sanki mən gördünüz, TF1-in, yəni TF1 bilir ki, Televizyon Française 1 Fransada çox məşhur kanaldır və bir nömrəli kanaldır. Bir nömrəli kanaldır və onun jurnalisti Madame Lizron Budul gəlmişdi Azərbaycana, getdi obyektiv şəkildə gözəl bir reportaj hazırladı. Yəni burada bizim tərəfimizi tutmaqdan söhbət getmirdi. Obyektivlikdən söhbət gedirdi, amma nə baş verdi? Baxın, nə baş verdiyini indi sizin, mən xahiş eləyərdim rejissorumuzdan o həmin kadrları təqdim eləsin. Fransa mediası, üstəlik də daha doğrusu erməni lobbisinin təsiri altında olan Fransa mediası və oradakı Fransadakı erməni lobbisi hücuma keçdi bu qadına və Fransada, belə deyək, şəxsi kanalların vasitəsilə əldə etdiyim məlumata görə o qadın, yəni Madame Lizron Budul bugün isterika vəziyyətindədir və çox ciddi şəkildə psixi təsir göstərilib ona. Hətta bəzi dostlar söylədilər ki, evdən belə bayıra çıxmağa çox qorxur ki, və hər an öldürülə bilər və bu da səbəbsiz deyil Caşir müəllim. Nə üçün? Bax, indi mən xahiş eləyərdim rejissorumuz kadrları təqdim eləsin o mətbuat orqanlarında ona qarşı necə təzyiqlər göstərir. Caşir müəllim, buyurun siz fikirlərinizi söyləyin, kadrlar veriləndə mən bir-bir göstərəcəm. Buyurun. Siz dediyiniz kimi bu yeni deyil. Fransa ictimaiyyətinə bu yaxşı məlumdur. Çünki Fransada uzun müddət ərzində, son 50 il ərzində Fransa ictimaiyyəti dəfələrlə erməni terrorunun şahidi olublar. Və hal-hazırda həmin xanım jurnalist də ölüm təhdidi alıb. Ona görə bu qadının bu qədər təşviş keçirməsi təbiidir. Amma onlara məlumdur ki, 70-ci illərdə erməni terror dəstələri türk diplomatlarını necə qətlə yetirdilər, o cümlədən Fransada və Fransada hava limanında baş vermiş terrorlar. Fransız qəzetlərində nələr yazırlar, yaxud da ki, onlar sosial şəbəkələrdə Fransada. Deyirlər ki, Asalanın metodlarına qayıtmanın vaxtı çatıb və gecikir. Açıq-aşkar, bəli, açıq-aşkar deyirlər. Görürsünüz, qəzetdə ayrıca məqalə verilib ki, sosial şəbəkələrdə necə təzyiq göstərir. Bax, bu adam ermənidir. O yazır ki, TF1-i idarə edən şəxslərin başı kəsilməlidir. Düşünürsünüz, Caşir müəllim, 21-ci əsr və başı kəsilməlidir. Fransada ədalətin təcəssüm eləməli olduğu Fransada belə vəhşilik, belə təzyiqlər. Bəli, amma bilirsiniz, bunu yazan ermənidir. Erməni
harada yaşamasından asılı olmayaraq, istər Ermənistanda, istər Azərbaycanda, istər Fransada, istər Amerikada yenə də o erməni xislətini qoruyub saxlayır. Ona görə də Fransada yaşamağından, Fransa vətəndaşı olmasından, bəlkə də hətta orada anadan olmasından və orada təhsil almasından asılı olmayaraq, onlar yenə də həmin erməni xislətini, terrorçu xislətini qoruyub saxlamaqdadılar və bütün dünya da artıq bunun şahididir. Və məsələ təkcə jurnalistlərdən ibarət deyil. Bir neçə il öncə ermənilər, Fransa erməniləri Dağlıq Qarabağ münaqişəsini araşdıran tarixçiləri də məhkəməyə vermişdilər və onlara çox güclü təzyiqlər edirdilər. Mümkündür ki, bir neçə idarəçinin başı kəsildikdən sonra bu məsələlər düzəlsin, daha da yaxşılaşsın. Təqribən buradan belə görürəm cümləsinə. Siz düşünün, Fransada bunlara qarşı niyə hüquqi tədbir görülmür? Açıq-aşkar terror təhdidi, elə deyilmi Canşir müəllim? Şübhəsiz, bu elə terrordur. Bu hədələməkdir, ölümlə hədələməkdir və xüsusilə nəzərə alsaq ki, bir neçə gün öncə Charlie Hebdo redaksiyasının yerləşdiyi yerə yenidən hücum olmuşdu və cəmi 2 gün öncə bir fransız müəlliminin, tarix müəlliminin qətli və bu eyni əsasda, yəni bu Charlie Hebdo'nun məsələsi ilə bağlı. Bütün bu terror hadisələrinin fonunda sosial şəbəkədə erməni mənşəli fransızlar terror etməkdən çəkinmirlər. Fransada yaşaya-yaşaya, Fransa vətəndaşı ola-ola. Ona görə biz əslində bunu həmişə bilmişik ki, biz kimlərlə mübarizə aparırıq, bizim qonşularımız kimdir? Bunlar anadan gəlmə artıq türklərə qarşı, türk xalqına, millətinə qarşı nifrətlə böyüyən terrorçulardır. Bəli, Canşir müəllim, gəlin indi Fransaya bağlanaq. Fransada bizimlə bağlantıda tanınmış jurnalistlərdən olan Jean-Michel Lebrun, o Müsəlman en France, yəni Fransada Müsəlmanlar qəzetinin direktorudur. Və ondan müəyyən mənada gəlin fikirlərini öyrənək. Monsieur Lebrun, je vous remercie pour l'interview. Cənab Lebrun, sizə müsahibəyə görə təşəkkür edirəm. Mən Fransada yaşadığım və işlədiyim illərdə tez-tez eşidirdim ki, Fransada müsəlman olmaq çox çətindir. Fransa müsəlmanları bunu tez-tez deyirdilər. İndi isə Fransada baş verən son hadisələrə baxanda biz görürük ki, Fransada həm də obyektiv jurnalist olmaq da çox çətin imiş. Sizin bununla əlaqədar fikriniz nədən dur d'être journaliste objectif en France. Quelle est votre position à l'égard de ça, monsieur Lebrun? C'est ça? Je dirais bonjour. Bonjour. Et merci de m'avoir invité. Salam. Məni proqramınıza dəvət etdiyiniz üçün təşəkkür edirəm. Deyərdim ki, jurnalist sənəti heç vaxt asan olmayıb. Hər zaman yerinə görə risklər var. Ola bilər ki, müxtəlif qrupların hədəfinə də çevriləsən. Bu mövcud olan haldır. Sosial şəbəkələrdəki bu partlayış isə çox geniş yayılıb. Ona görə ki, sosial şəbəkədə hamı öz fikrini ifadə edə bilir. Xüsusilə də təzyiq qrupları bunu edirlər. Və bu tip müdaxilələr çox nadir hallarda xeyirxah olur. Üzr istəyirəm. Siz düşünmürmüsünüz ki, lobbinin bu hərəkətləri çox aqressivdir və Fransız Respublikasında erməni lobbisinin belə hərəkətlərinin ümumiyyətlə yeri olmamalıdır. Baxın, fransız jurnalistlər öz peşəkar fəaliyyətlərini göstərə bilmirlər. Niyə? Çünki erməni fəallarının qeyri-adekvat və irrasional təxribatı və terror təhlükəsi var. Erməni terror metodu göz önündədir. Elə deyilmi? Alors, nous avons en France, et c'est une particularité, autant le problème le conflit du Bizdə Fransada Dağlıq Qarabağ münaqişəsi ilə bağlı xüsusiyyət ondan ibarətdir ki, 700 minə yaxın erməni diasporasının varlığı özünü göstərir. Mənə görə ermənilərin öz həmvətənlərini müdafiə etməsi elə də şok edici fakt deyil. Pour moi, ça n'a rien de choquant. Ce qui est choquant, c'est qu'on essaie de terroriser. Lakin şok edici fakt ondan ibarətdir ki, öz peşəkar işini həyata keçirən jurnalistlər terrorizə edilir. Xanım Budul çox əla və tanınmış jurnalistdir. O nə edir ki, sadəcə öz işini görməyə çalışıb. Fransa ictimaiyyətinə öz gördüklərini göstərib. Deməliyəm ki, sosial şəbəkələrdə təkcə bu xanım jurnalistə qarşı hücum və boykot edilməyib. Məsələ TFP rəhbərliyinə qədər gedib çıxıb. Baş kəsmək məsələsi. Burada söhbət fiziki mənadan getmir.
la direction de TF1. Alors bien sûr, décapiter, ça peut être pris dans le sens figuré, c'est-à-dire Amma sadəcə işidə aid bir videoya baxdığı üçün öldürülən müəllim məsələsinə gəlincə, bunun ümumiyyətlə məntiqi izahı yoxdur. Un jeune fou qui avait regardé des vidéos de Daesh, ça prend une toute autre dimension. Erməni qrupları belə təzyiqlərlə və hərəkətlərlə jurnalistləri qorxutmaq istəyirlər. Merci beaucoup, monsieur Lebrun. Çox sağ olun. Bon chance. Merci pour l'interview. Sağ olun, hələlik. Sarışın, mən bax, görürsünüz, Fransa jurnalistləri belə etiraz edirlər. Bu insanları boğaza yığıblar, üzr istəyirəm ifadəmə görə. Yəni, bezdiriblər, yəni hər hərəkətləri ilə, hər addım başı. Hər yerdə biz 700 min nəfər Fransada erməni yaşayırıq. Bütün Fransa ictimaiyyəti, milyonlarla fransız və Fransa dövləti bizim sözümüzü deməlidir. Bu hansı məntiqdir, bu nə deməkdir? Yəni, Fransa məhkəməsi hara baxır ki, bunlar jurnalistin başını kəsməklə ittiham edirlər. Üstəlik də Jurnalist Sans Frontières təşkilatı var, bilirsiniz, sərhədsiz jurnalistlər. Onlar hara baxırlar? Onların bəs niyə bəyanatları biz görmürük? Çox güman ki, bütün bunlar gündəmə gələcək. Amma mən hesab edirəm ki, bu Fransa ictimaiyyəti üçün, Fransa ictimai fikri üçün bu hadisələrin baş verməsi özü çox maraqlıdır və çox ibrətamizdir. İndi fransızlar onların ölkəsində yaşayan fransız vətəndaşlığı daşıyan erməniləri özləri üçün yenidən kəşf edəcəklər. Və onlar bəlkə də indiyə qədər heç vaxt düşünməzdilər ki, onlara terror deyəndə, terrorizm deyəndə məhz yaxın şərq ölkələrini həmişə göz önlərinə gətirirdilər. Ən böyük terrorçu qrup içlərində yaşayır. Bəli, amma ən böyük terrorçu onların özlərinə sığınır. Jean-Dominique Merchet adında L'Opinion'da, bilirsiniz də, məşhur qəzetlərdən biridir. Orada da çox gözəl, izahlı şəkildə rejissor yəqin təqdim edəcək o kadrlarda. Bax, bu insan, bax, görürsünüz, Jean adı, deməli, təkrar edirəm, Jean-Dominique Merchet, canışım mənim. Bu izah edir, konfliktin bütün detallarına qədər göstərir ki, necə başlayıb, tarixi nədir, kim nə istəyir, nə üçün Azərbaycan haqlıdır və s. Yəni, bütün bu ermənilərin vəhşilikləri əslində həm də özlərinə qarşı işlədir. Bilməyən fransızlar da məsələdən agah olurlar. Bu 30 il ərzində Fransa erməniləri, Fransa ictimaiyyətini o qədər alladıblar ki, o qədər onlara yanlış təsəvvür yaradıblar ki, bu Qarabağ münaqişəsi ilə bağlı. İndi bütün bu yalanların üstü açılır, ermənilər ifşa olunur. Ona görə də onlar bunu sakit qarşılaya bilmirlər. Və onların o canında, qanında olan o terrorçu hissiyatları yenidən oyanır və bu dəfə də öz vətəndaşlarına qarşı, fransız vətəndaşlarına qarşı onlar o həmin terrora çağırırlar. Bayaq dediyim kimi, bu Fransa cəmiyyəti üçün yeni bir kəşf olacaq və artıq onlar öz şəhərlərində yaşayan erməni icmasının nələrə qadir olduğunu görəcəklər və o zaman bizi daha yaxşı başa düşəcəklər. Bəli, bu, indi gəlin bilavasitə cəbhədə baş verən proseslər, buna region ölkələrin münasibəti haqqında söhbət açaq, Canşin müəllim. Hər tərəfdən məğlub olurlar və belə deyək, diplomatik cəbhədə, əsl real cəbhədəki, yəni ordumuzun, müzəffər ordumuzun qələbələri məlumdur, psixoloji sahədə də Ermənistan faktiki olaraq çöküb, diz çöküb. Vəziyyət belədir. Amma bütün bunların fonunda, yəni bütün dünyanın gözü qarşısında bu proseslər baş verir, müasir informasiya texnologiyaları göz qarşısındadır, yenə də öz xalqlarını aldatmaq istəyirlər. Bəli, onlar bu ideya fix onların beynində o qədər möhkəm yerləşib ki, yenə də siz dediyiniz kimi cəbhə bölgəsində məğlub olurlar, bu məlumdur. Yəqin ki, Ermənistan cəmiyyətində də bunu bilirlər. Onlar nə qədər gizlətməyə çalışsalar da yenə də dünya mətbuatından hər halda ermənilər bunu izləyə bilirlər. Və xaricdə yaşayan ermənilər xüsusilə onların bütün digər mənbələrə girişi çox asandır və onlar hər halda Ermənistanda yaşayan qohumlarını, tanışlarını da məlumatlandırırlar əgər Ermənistanda buna amaliyə varsa. Arayik deyilən o terrorçu başı özünü prezident elan eləmişdin. Gəl də prezident ol, görə necə prezident olacaqsan. Saxta prezident. Bəli, saxta dırnaq arası, belə deyək, quldurbaşı. İndi Vladimir Putinlə Rusiya Federasiyasının prezidentinə məktub yoxa, yalvarır. Yalvarır ki, bizi, bu Azərbaycanı dayandır, belə deyək, siz dahi siyasi şəxsiyyətsiniz, bunda şübhə yoxdur. Vladimir Putinin çox nüfuzlu şəxs olmasında, dövlət rəhbəri olmasında yalvarır ona. Amma bu yalvarışları bəs sən indi eləyirsən və zamanında ki, Azərbaycan təklif eləyirdi, hər cür şərait yaradılacağını bildirirdi. Niyə onu da eləmirdin? Elə deyilmi Canşin müəllim? Amma bilirsiniz, maraqlı tərəf odur ki, hətta bu cür ağır durumda belə ermənilər yenə riyakarlıq edirlər. Yenə o Arayik Aratunyan eyham eləyir ki, Qarabağ Rusiyanındır, Azərbaycanın deyil. Yəni onlar düşünürlər ki, əgər bizim olmursa, Azərbaycanın da olmasın, qoy Rusiyanın olsun.
və başa düşmürlər ki, axı Rusiya dünyanın ən azından aparıcı dövlətlərindən biridir və bölgəmizin, Avrasiya qitəsinin ən böyük dövlətidir. Yəni ona görə necə onlar düşünürlər ki, Rusiya prezidentini, Rusiya boyda bir dövlətin rəhbərini allada bilərlər. Mən onu təsəvvür eləmirəm. Bu ağılla, bu dünya görüşlər, necə onlar özlərini siyasətçi adlandırırlar, necə onlar Ermənistana rəhbərlik edirlər, hələ üstəlik Azərbaycanın bir hissəsinə də rəhbərlik eləmək istəyirlər. Canışım mənim, gəlin indi Rusiya bağlanaq. Bağlantıda bizimlə politolog Sergey Markov olmalıdır. Salam, Sergey Aleksandroviç. Sergey Aleksandroviç, gəlin biz indi Prezident Vladimir Putinin Valday klubundakı çıxışından bir iqtibasa baxaq, sonra sizinlə davam edək. Вы сказали о том, что у России всегда были особые связи с Арменией. Но у нас всегда были особые связи и с Азербайджаном. Мы понимаем, что такая ситуация, при которой значительная часть территории Азербайджана страной утрачена, она не может продолжаться вечно. На протяжении многих-многих лет мы предлагали самые разные варианты урегулирования этого кризиса для того, чтобы стабилизировать ситуацию на длительную историческую перспективу. Я сейчас не буду вдаваться в подробности. Но, поверьте мне, это была напряженная работа по сближению позиций. В какие-то моменты казалось, что еще чуть-чуть, еще немного, еще один шаг, и мы найдем решение. К сожалению, этого не произошло, и сегодня мы имеем конфликт в самом худшем его варианте. Sergey Aleksandroviç, Sergey Aleksandroviç, təbii ki, biz bununla bağlı Vladimir Putinin çıxışı ilə əlaqədar sizin də mövqeyinizi və şərhinizi eşitmək istərdik. Buyurun. Вы знаете, здесь Владимир Путин четко и ясно сказал, что Россия не занимает армянскую сторону в конфликте, в войне между Арменией и Азербайджаном. Bilirsiniz, cənab Putin çox dəqiq və aydın dedi. Rusiya, Azərbaycan və Ermənistan arasındakı konfliktdə, müharibədə Ermənistan tərəfində yer almayıb. Rusiyanın həm Azərbaycanla, həm də Ermənistanla uzunmüddətli əlaqələri var. Bu, təmiz və dürüstlüyə əsaslanan münasibətdir. И для лидеров Армении во главе с Николо Пашиняном, и для огромного количества друзей Армении. Putinin bu sözləri Paşinyanın rəhbərlik etdiyi Ermənistanda soyuq duş və şok effekti yaratdı. Eyni zamanda Rusiya kütləvi informasiya vasitələrində təbliğat aparan, erməni lobbisinin təsirində olan Ermənistanın yaxın dostlarında da. Vladimir Putin elan etdi ki, Ermənistan Azərbaycanın işğal olunmuş ərazilərində müharibə aparır. İndi onlar Rusiyanı Ermənistan tərəfdən məsələyə müdaxilə etməsinə şövq edirlər. Təbliğat aparırlar ki, güya vuruşan Azərbaycan deyil, Türkiyə Rusiyaya qarşı müharibə aparır. Воюет, по сути дела, против России, пытаясь ее вытолкнуть. Вот Турция враг такой России. Vladimir Putin Rusiya ilə Türkiyəni qarşı-qarşıya qoymağa çalışırlar. Putin onlara dəqiq cavab verdi. Cəfəngiyata son qoyun. Türkiyə Rusiyanın düşməni deyil, dostudur. Очень комфортно и надежно разработать с президентом Турции Эрдоганом. Bugün Vladimir Putin Erdoğanla çox rahat və səmərəli şəkildə işləyir. Və mən inanıram ki, bundan sonra erməni lobbisi tərəfindən idarə edilən Rusiya kütləvi informasiya vasitələri tərəfindən Türkiyə əleyhinə olan isterikaya son qoyulacaq. Çünki bununla onlar Vladimir Putinin siyasi fəaliyyətinə qarşı çıxırlar. Əgər dayandırmasalar, sadəcə öz karyeralarını məhv etmiş olacaqlar. Sergey Aleksandroviç, müsahibəyə görə çox sağ olun. Beləliklə, Canışım bəy, bax, görürsünüz, proqramımız yekunlaşır, çox qısa rezümə eləyə bilərik bizdə. Yəni, məsələ ondadır ki, Ermənistan rəhbərliyinin bilavasitə, aqressiv və, belə deyək ki, sərhəd tanımaz siyasətinin nəticəsi oldu bu. Öz xalqını da boşundan qırğına verdi, eyni zamanda ölkəsini də dünyada biabr etdi və nəticədə göz qabağı. Dünya miqyasında Ermənistanın artıq iç yüzü bəllidir və heç kim onu dəstəkləmir və Rusiya prezidenti Vladimir Putinin cavabından sonra onlar bəlkə sonuncu ümid yerləri olan Rusiyanın da dəstəyini itirdilər. Əlbəttə, əgər biz sülh yolu ilə
bu münaqişənin çözülməsi zəminində ermənilərə, Azərbaycanda yaşayan ermənilərə hər hansı bir mədəni muxtariyyət sözü verirdiksə də, amma indi bəlkə də danışıqların mətni tamamilə dəyişəcək və Cənab Putin sözünə diqqət eləsiniz, Arşın müəllim, nə dedi? Dedi ki, biz dəfələrlə variantlar təklif eləmişdik. Əslində, bunları, bu sözləri mən düşünürəm ki, elə Ermənistana deyirdi. Deyirdi ki, biz sizə bu vəziyyətin gələcəyini öncədən söyləmişdik. Levon Ter-Petrosyan da vaxtında demişdi. Vaxt gələcək, bizə bu verilənləri verməyəcəklər və yalvarsaq da verməyəcəklər. Erməniləri belə yanlış yola aparan bir tərəfdən də Azərbaycanın bu məsələni məhz sülh yolu ilə həll etmək istəyidir. Ermənilər gördülər ki, Azərbaycan müharibə etmək bəlkə istəmir, ancaq sülh yolu ilə danışırlar və onlar bundan sui-istifadə etmək istədilər və zamanı uzatmaqla torpaqlarda möhkəmlənmək və artıq Azərbaycanın o yerə qayıtmaq arzusunun bəlkə vaz keçəcək deyə belə bir yanlış yola düşdülər. Amma odur ki, Arşın müəllim, Azərbaycan prezidenti İlham Əliyevin həm hərbi sahədə, həm siyasi sahədə, diplomatik sahədə siyasəti zəfər çaldı. Bəli, ədalət heç vaxt itmir. Gec də olsa, tez də olsa, baxın, son 250 il ərzində Səfəvilər dövlətinin süquta uğramasından sonra ilk dəfədir ki, Azərbaycan milli ordumuzun apardığı əməliyyatlar sayəsində, Ali Baş Komandanın rəhbərliyi altında ilk dəfədir ki, itirilmiş torpaqlarını Azərbaycan geri qaytarır və bu tarixi qələbədir. Çox sağ olun, Arşın müəllim. Təşəkkür etmək istəyirəm, studiyamıza gəldiniz. Maraqlı, dəyərli fikirlərinizi bizimlə və tamaşaçılarımızla bölüşdünüz. Sağ olun. Sağ olun. Əziz tamaşaçılar, beləliklə qələbə yenə hər zaman söylədiyimiz kimi bizimlə olacaq və əlbəttə həm Allah, həm ədalət, həm haqq, ümumiyyətlə bu dünyada nə qədər humanist, ədalətli prinsiplər varsa, məhz bizim tərəfimizdədir. Çünki biz haqlıyıq. Sağ olun, Hədəf Analitik İnformasiya proqramına baxdınız.